Salamlar dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənin ki, xəbərlər hər kəsə çatsın və videonun aşağısından Qarabağ Azərbaycandır yazın. Rusiya sərhədçiləri Moskvada Putin və Paşinyan görüşündən sonra Gegyarnuk istiqamətdə mövqelənib. Ermənistanın Gegyarnuk rayonu Kəlbəcərlə sərhəddə malikdir və burada qarşı tərəf təxribatlara əl atır. Yeni Sabah az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullazadə qeyd edib. Politoloq bildirib ki, Rusiya sərhədçilərinin bu istiqamətdə yerləşdirilməsi əsasən Azərbaycanın öz sərhədlərini müəyyənləşdirilməsinə müəyyən dərəcədə mani olmaqdır. Rusiya sərhədçilərinin yerləşdirilməsi Ermənistanın bir daha vassal bir ölkə olduğunu göstərir. Həmçinin bu, məhz 30 il ərzində Qarabağın işğalının davam etməsinin bu ölkənin gücü xaricində olduğunu göstərir. Bir ölkə ki, öz sərhədlərini qoruya bilmirsə, bu ölkə ilə sülh müqaviləsinin imzalanmasından belə söhbət gedə bilməz. Mən heç vaxt dənizə getmirəm, uşaqlıqdan dəniz üzümə bağlıdır. Çünki mən kişiyəm, gedib orada meymun kimi özümü göstərəcəm. Bizim istirahətimiz o dünyada yazılıb. Bu dünyada yox. Bu dünyada biz ancaq əlləşib vuruşacağıq. Yeni Sabah az xəbər verir ki, bunu müğənni Əli Mirəliyev deyib. Müğənni dəniz sahilini qanunsuz zəbt edən məmurları da tənqid edib. Dəniz sahilini məmurlar hasara alıb və bu qədər şikayət olmasına baxmayaraq heç bir tədbir görülmür. Heç bir şey edə bilməyəcəklər, çünki həmin məmurların arxasında duran qüvvələr var. Kəndləri, rayonları bölüblər. Əvvəllər dənizə kasıb da, varlı da gedirdi. Amma indi ancaq dənizə varlılar gedir, giriş buludur axı. Mən dənizdə çimməyin əleyhinə deyiləm, amma tanınmış insanam istəyən də var, istəməyən də. Gəlib məni orada görüb yalandan biraz da üstünə qoyub şişirdəcəklər ki, Əli Mirəliyev dənizdə çimirdi və nə bilim filan edirdi. Mənə bu lazım deyil axı. Türkiyə, Azərbaycan və Gürcüstanın iştirakı ilə birgə hərbi təlimlər keçiriləcək. Axar az xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, təlimlər 4-8 oktyabr tarixlərində keçiriləcək. Bildirilib ki, bugün Eternity 2023 təlimlərinin ilk planlaşdırma iclası baş tutub. Aparıcı Zar Kəmalın verilişinin yayımı dayandırılıb. No Comment az xəbər verir ki, həftə içi hər axşam ALB kanalında ekranlara gələn həmin zar proqramı artıq yayımlanmır. Verilişin yayımının dayandırılması ilə bağlı televiziya kanalından hər hansı bir açıqlama verilməyib. Qeyd edək ki, uzun müddətdə ekranlara gələn həmin zar verilişi musiqili əyləncəli proqramdır. 44 günlük vətən müharibəsi bitəndən dərhal sonra işğaldan azad olunan ərazilərimizin bərpası, gələcək inkişafının təmin edilməsi, məcburi köçkünlərin doğma torpaqlarına qayıdışı istiqamətində müvafiq tədbirlər görülməyə başlandı. Bu tədbirlər çərçivəsində ölkə üzrə iqtisadi rayonların bölgüsünə də yenidən baxılması zərurəti yarandı. Prezident İlham Əliyevin ötən gün iqtisadi rayonların yeni bölgüsü haqqında imzaladığı fərmana görə Qarabağ iqtisadi rayonuna Xankəndi şəhəri, Ağcabədi, Ağdam, Bərdə, Füzuli, Xocalı, Xocavənd, Şuşa və Tərtər rayonları daxil edildi. Beləliklə, Xankəndi, Xocalı və Xocavənddə məskunlaşan ermənilər öz yaşayışlarını Azərbaycan Konstitusiyasına uyğun təmin edəcəklər. Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonlarının yaradılması həmin ərazilərin iqtisadi potensialından istifadə edilməsi və genişləndirilməsi baxımından mühüm əhəmiyyət kəsb edir. Əminliklə söyləmək olar ki, regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində sözü gedən ərazilərdə də iqtisadi idarəetmədə çeviklik təmin ediləcək. Nəticə etibarilə ölkəmizdə iqtisadi rayonların yeni bölgüsü xüsusilə Qarabağın bərpası və inkişafı istiqamətində həyata keçirilən tədbirlərin səmərəliliyinin artırılmasına töhfə verəcək. Qarabağda qanunsuz erməni hərbi birləşmələrinin təxribat atəşi ilə bağlı Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumat Moskvadan cavab tələb edilməsi üçün ciddi əsaslar yaradır. 6 iyulda Dağlıq Qarabağın Martuni bölgəsində Ermənistan və Azərbaycan tərəfləri arasında atıcı silahların istifadəsi ilə bağlı bir hadisə qeydə alındı. Bu müddətdə Azərbaycan tərəfinin verdiyi məlumata görə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçusu yaralandı. Rusiya sülh məramlı kontingentinin komandanlığı hər iki tərəfin nümayəndələrinin iştirakı ilə araşdırma aparır, Rusiya Müdafiə Nazirliyinin açıqlamasında bildirilir. Rusiya rəsmi şəkildə Xocavənd rayonu ermənilərin verdiyi adla Martuni qeyd edir. 2.
Ermənistanı Qarabağda tərəf kimi göstərir. Halbuki 10 noyabr bəyanatının 4-cü bəndinə əsasən bölgədəki qanunsuz erməni hərbi birləşmələr sülh məramlı kontingentin yerləşməsinə paralel olaraq çıxarılmalı idi. Bəyanatın yeganə bəndidir ki, indiyə qədər heç bir irəliləyiş olmayıb. Bunun səbəbləri haqda dəfələrlə yazmışıq. Rusiya Müdafiə Nazirliyinin baş vermiş təxribatla bağlı son açıqlamasına aydınlıq gətirilməlidir. Bakının son addımları fonunda isə Rusiyanın bu açıqlaması səbəbsiz deyil. Rəsmi Bakı üçtərəfli razılaşmaların bütün bəndlərinin icrasını tələb edir. Ruslar erməni qoşunların çıxarılmasını bölgədə varlıqları üçün risk hesab edirlər. Azərbaycan Dağlıq Qarabağ ifadəsini gündəmdən çıxarır. Prezidentin iqtisadi rayonlarla bağlı fərmanı ilə Bakı Rus sülh məramları yerləşdiyi bölgələrin Xankəndi, Xocalı, Xocavənd taleyinə rəsmi şəkildə qərar verdi. Qarabağ iqtisadi rayonunun yaradılması ilə Dağlıq Qarabağ ifadəsi də ləğv edildi. Ruslar baş verənlərdən narahatdır və Bakıya bu açıqlama ilə mesaj verirlər. Və bu açıqlama deməkdir ki, Azərbaycan ordusunun mövqelərinə doğru atəş açılması üçün təhdidi Ruslar çəkib. Cavab mütləq olmalıdır. Hərbi həkimlərin səhlənkarlığı səbəbindən Ermənistan silahlı qüvvələrinin hərbi hissələrində COVID-19 virusuna yoluxma halları xeyli artıb. Axar AS erməni mediasına istinadən xəbər verir ki, yayılan məlumatlarda koronavirusa yoluxan kiçik Çavuş Nersisyanın hərbi hissənin həkimi tərəfindən tibbi müayinədən keçdikdən sonra vəziyyətinin normal olduğu bəhanə edilərək xəstəxanaya göndərilmədiyi və bu barədə yuxarı komandanlığa məlumat verilmədiyi bildirilib. Bu səbəbdən də bir neçə gün ərzində bölüyün bütün şəxsi heyətinin COVID-19 virusuna yoluxduğu məlum olub. Hərbi qulluqçular yüksək hərarət və halsızlıqdan əziyyət çəkirlər. Hərbi hissə komandanlığı şəxsi heyətin yoluxma faktını hər vəclə ört-basdır etməyə çalışır. Rusiya Prezidenti Vladimir Putin ölkənin hava yollarının Misir kurortlarına uçuşunu qadağan edən 2015-ci il fərmanını ləğv edib. Axar AS xəbər verir ki, sözü gedən məhdudiyyətin ləğvinə qədər Rusiya aviaşirkətləri yalnız Qahirəyə uçuşlar həyata keçirə bilirdi. Qeyd edək ki, 2015-ci ilin noyabrında Rusiyanın Kogalim aviaşirkətinin təyyarəsi Şarm-Əş-Şeyxdən Sankt-Peterburqa uçarkən Sinay yarımadasında qəzaya uğramışdı. Təyyarədə olan 217 sərnişin və 7 ekipaj üzvünün hamısı həlak olmuşdu. Bu hadisəni terror hücumu kimi dəyərləndirmişdi. Qarabağ münaqişəsindən sonrakı vəziyyət BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının Azərbaycandakı nümayəndəliyinin gündəmindədir. Bu barədə Axar AS-a nümayəndəlikdən bildiriblər. Qeyd olunub ki, nümayəndəlik qaçqınların qaytarılmasında oynayacağı rolun müzakirə olunması üçün Azərbaycan hakimiyyəti ilə sıx təmasdadır. Biz BMT-nin qaçqınların işi üzrə agentliyi olaraq 1990-cı illərdən etibarən regionda qaçqınlara dəstəklə məşğuluq. Mandata uyğun öhdəliklərimizə əsasən biz münaqişə nəticəsində qaçqın düşmüş şəxslərə, o cümlədən qaydan məcburi köçkünlərə yerli hökumətlə və maraqlı tərəflərlə sıx təmasda kömək göstərməyə hazırıq.